axşam seyrəfirdə günün nəbzi proqramıdır. Günün nəbzi proqramının bugünkü həmsöhbəti Mərkəzi Bankın sədri İlman Rüstəmovdur. İlman müəllim, Prezident İlham Əliyevin sədrliyi ilə 6 ayın yekunları müzakirə olundu. Siz Mərkəzi Bankın sədri olaraq 6 ayın yekunlarını necə qiymətləndirirsiniz? Cənab Prezidentin yanında ən əvvəl olaraq ölkənin sosial-iqtisadi inkişafının son yarım ildə inkişafına həsr olunmuş Nazirlər Kabinetinin geniş toplantısı keçirildi. Cənab Prezident öz giriş nitqində bütövlükdə ölkənin cari sosial-iqtisadi mənzərəsində geniş şərh verdi və son yekun sözündə isə bütövlükdə ilin sonuna qədər və bütövlükdə qarşıda duran dövrdə hökumətin, o cümlədə Mərkəzi Bankın qarşısında qoyduğu əsas vəzifələri işıqlandırdı. Bütövlükdə qlobal şəraitdə, qlobal dünyada, qlobal iqtisadiyyatda gedən negativ proseslərin 2008-ci ildən başlanmış böhranın hələ də səngimədiyini, hətta mən deyərdim, biraz da mürəkkəbləşdiyi bir şəraitdə bura aiddir. Siz bilirsiniz ki, Avrozonada son aylar Yunanistan ətrafında gedən məsələlər və Avrozona və Avrovalutanın gələcəyi üçün çıxan suallar və bununla da bütövlükdə Beynəlxalq Valuta Birliyinə qarşısında duran risklər, gözlənilmədən Çin iqtisadiyyatında baş verən, Çin maliyyə bazarlarında baş verən hadisələr, son dekadada Çin iqtisadiyyatı və onun daxil olduğu inkişaf etməkdə olan ölkələr qlobal iqtisadi artımın əsas aparıcı qüvvəsi, lokomotivi idi. Bir sıra digər hadisələr, neft hasilatının daha da artması, qlobal təklifin artıq qlobal tələbi 2 milyon barəli gündə üstələməsi və bir sıra bu qədər hadisələr göstərir ki, bütövlükdə hələ ki, dünya iqtisadiyyatının beynəlxalq böhrana, qlobal böhrana uyğunlaşması, adaptasiyası, öz problemlərinin həlli hələ də ləng gedir və bu vaxt alacaq. Proqnozlaşdırıldığı kimi son dövrlər vaxt alacaq. Məhz belə bir fonda, o cümlədən bölgədə çox ciddi gedən proseslər, Azərbaycan çox biz ciddi analiz aparırıq, bizim yaxın ticarət tərəfdaşlarımız, yəni ciddi iqtisadi əlaqələrimiz olan ölkələrdə gedən proseslərdəki hansında biz artıq tənəzzül müşahidə olunur, xüsusilə də qonşu ölkədə, qonşu böyük iqtisadiyyata malik olan ölkələrdə. Və belə bir fonda Azərbaycan iqtisadiyyatı həm dinamik inkişaf, həm də makroiqtisadi sabitlik nümayiş elətdirilir. 6 ay yekunlarına görə milli iqtisadiyyatımız 5,7% artıb, qeyri neft iqtisadiyyatı 9%-dən yuxarı artıma nail olubdur. Ölkədə investisiya fəallığı davam edir və fərəhləndirici odur ki, artıq yenə də xarici investisiyalar liderliyi üzərinə götürür. Daxili investisiyalar bir qədər bizim gəlirlərimizin, neft gəlirlərimiz azaldığı fonda daha çox xarici investisiyalar deməli daha yüksək sürətlə artıbdır. İş yerləri açılıbdır 60 mindən yuxarı. Bu da deməli olduqca çox mühüm bir məsələdir. Bütövlükdə inflyasiya aşağı səviyyədədir, 3,5% səviyyədə 6 ay ərzində bu regionda ən aşağı inflyasiyalardan biri də əhalinin pul gəlirləri isə təxminən bunu 2 dəfədən çox qabaqlayır. Nəzər alsaq ki, manatın məzənnəsinin korreksiyasından sonra artıq son aylarda, son 2 ayda artıq manatın məzənnəsi də sabitdir. Bir növ yəqin ki, bu sual olacaqdır. Manat öz məzənnəsinin o sabitlik nöqtəsini axtarır və mən dərdim tapmaqdadır. Bu Mərkəzi Bank son 2 ayda artıq valyuta ehtiyatlarını artırır. Biz 120 milyondan çox valyuta almışıq və bir təxminən bir 300 milyon dollardan da çox bizim banklarla bir əməliyyatımız oldu. Onlar öz valyutalarını bizə təklif etdilər və onun əvəzində biz bazarda manat təklifini, manat digital rajdığına arzlatmaqdan ötürü biz onlara manat verdik və bu da bizim bu günlərisi rəsmi ehtiyatlarımıza daxil olmasa da biz düşünürük ki, bu valyutada təbii ki, Mərkəzi Bankda qalacaq.
Mərkəzi Bankda qalacaq. Bütün bu tendensiyaları nəzərə alsaq, biz görürük ki, ölkədə həm dinamik iqtisadi inkişaf, həm də tam makroiqtisadi sabitlik hökm sürür və bizə ilin sonuna qədər də proseslərə, ölkədə gedən sosial-iqtisadi proseslərə pozitiv, nikbin baxmağa imkan verir. Müşavirədə ipoteka məsələlərlə bağlı maraqlı müzakirələr orada. Bununla bağlı hansı yeniliklər gözlənilir? Cənab Prezident öz çıxışında o məsələyə bir daha toxundu. Bu Cənab Prezidentin öncədən bu sahə haqqında, bu istiqamətdə tapşırıqları vardı və o bir daha bu tapşırığın gedişatı ilə maraqlandı. Mərkəzi Bank və Maliyyə Nazirliyi artıq biz bir neçə müddətdir ki, bu işlə daha dərindən, yəni artıq koordinasiya olunmuş şəkildə məşğul oluruq, çünki bu əlaqəli bir işdir. Biz artıq bu danışıqları yekunlaşdırmışıq və Maliyyə Nazirliyi ilə bizim aramızda tam bir konsensus var. Yəni, qərar qəbul eləmədiyinə görə mən ancaq bunun ən başlıca istiqamətlərini açıqlamaq istəyirəm. 200 milyondan çox ilin sonuna qədər əlavə ipotekanın maliyyələşdirilməsi, vəsaitin yönəldilməsi, bu vəsaitlər Mərkəzi Bankın kredit hesabına olacaq, lakin Maliyyə Nazirliyi buna öz garantiyasını verəcək. Dövlət garantiyası altında pulları biz verəcəyik. Biz düşünürük ki, bizim birgə təklifimiz Maliyyə Nazirliyi ilə birlikdə təxminən 250 milyon manat həcmindədir. Sadəcə olaraq demək istəyirəm ki, bu təxminən indiyə qədər hökumət xətti ilə bütün ipoteka ayrılmış vəsait həcmindədir. Bu vəsaitin müəyyən bir hissəsi sosial ipotekaya yönəldiləcəkdir, müəyyən bir hissəsi isə kommersiya ipotekasının maliyyələşdirilməsinə yönəldiləcəkdir. Bu ancaq ilin sonuna qədər bizim fikrimiz var ki, Maliyyə Nazirliyi ilə birlikdə, hörmətli Samir müəllim ilə birlikdə gələn ildə daha əhəmiyyətli bir vəsait təklif edək bu məqsədlə. Çünki bütövlükdə ipoteka və onun vasitəsilə hərəkəti gətirilən ölkədə yaradılmış çox güclü tikinti industriyası iqtisadi artıma çox ciddi töhfə verə bilər. İqtisadi artıma, məşğulluğa, o cümlədə büdcə gəlirlərinə. Digər tərəfdən isə bu sosial tərəfini götürsək, sosial bizim əhalimiz özlərinin mənzil şəraitlərini belə olduğu şəraitdə əhəmiyyətli dərəcədə yaxşılaşdıra bilərlər. Digər tərəfdən biz bilirik ki, həmişə şikayətlər vardır ki, faiz dərəcələri yuxarıdır və bizim təklifimizdə həm kommersiya ipotekasının, həm də sosial ipotekanın şərtlərinin aşağı salınması nəzərdə tutulur. Yəni ki, təsdiq olunan rəqəmləri görəcəksiniz. Yəni biz bunu da nəzərə alırıq. Digər tərəfdən biz bilirik ki, ipoteka məbləği, həm kommersiya, həm sosial ipoteka üzrə məbləğlər aşağı idi, əhali belə hesab edirdi və bu imkan verirdi ancaq ikinci bazarda köhnə mənzil fondundan evlər alınsın. Bunu nəzərə alaraq təxminən hər iki istiqamət üzrə, deməli, məbləğin iki dəfə artırılmasını nəzərdə tuturuq. Bu proqramda olmayan, lakin son bir yenilik də demək istəyirəm ki, ipoteka fondunda artıq elektron ipoteka sisteması tətbiq olunur. Burada bu günlər bütün müraciətlər tam şəkildə elektron formada, elektron formatda baş verir və bundan sonra da belə baş verəcəklər vətəndaşlar. Yəni, o vəsaitlər alınandan sonra sadəcə olaraq ipoteka fondunun həmən o portalında yerləşdiriləcəkdir, elektron ipoteka portalında və hər bir vətəndaş qanunvericidə uyğun olaraq kommersiya ipotekasını istəyən kommersiya ipoteka istəyəcəkdir, sosial ipoteka bugün mexanizm belədir, müraciət edirlər və eyni zamanda hansı bankda istəyirlər, o da görsənir, orada hansı banklarda bu limitlər var, özləri bankları və bank şöbələrini seçirlər və bank isə özü görür, o qeydiyyatı görəndən sonra həmən bank təxminən bir həftə ərzində deməli həmən vətəndaşa artıq görüş təyin edir. Ki, həmən o görüşə artıq vətəndaş öz konkret sənədləri ilə gəlməlidir və sənədlər o portalda var ki, hansı sənədlər tələb olunur ki, yəni ipotekaya tələb olunan bütün sənədlər var, sən də tələbləri ödəyən gəlir və sadəcə olaraq o tələblər ödənilirsə, tam şəkildə o sənədlər alınır, rəsmiləşdirilir və sonradan yenidən kredit rəsmiləşdirilir bank tərəfindən və yenidən maliyyələşdirilməsi üçün ipoteka fonduna göstərilir. Yəni, tam təmassız, vətəndaşla təmassız bir sistem qurulubdur və təmas ancaq bankda, o da isə
ancaq sənədlərin ekspertizası formasında olacaqdır. Yəni, son yeniliklər bundan ibarətdir. Biz hesab edirik ki, bu da çox yaxşı xəbərlərdir və Azərbaycan əhalisi tərəfindən, ipoteka tələb olan insanlar tərəfindən müsbət qarşılanacaqdır. Mərkəzi Bank bəzi bankların bağlanması ilə əlaqəli qərarlar qəbul edib. Bu qərarların səbəbi nədir və bu qərarlar əhalinin əmanətlərinə necə təsir edəcək? Şənbə günü biz iki bankın, Avrobank və Askredit bankın lisenziyalarının, bir bankın Avrobankın lisenziyanın alınması və Askredit bankda isə deməli özümüzün müvəqqəti inzibatçısının təyin olunması haqqında qərar qəbul etmişik. Yəni bu mövcud qanunvericiliyə uyğun olaraq belə formalar var, lakin hər ikisinin lisenziyalarının artıq alınmasından, yəni maliyyə sisteminin uzaqlaşdırılmasından gedir söhbət. Mən əvvəlki çıxışlarımda qeyd etmişdim ki, bir sıra banklar nizamnamə kapitalının 50 milyon manata çatdırılma sürə tərəfləri tam ödəyə bilməyiblər. Bizim onlarla danışıqlarımız gedir ki, yəni bu tələbləri ödəyə bilsinlər, müəyyən onlara bizim təkliflərimiz vardı və onlara müəyyən də vaxt verdik. Bu proses qurtarmalı idi keçən ilin sonlarında. Lakin bu tələblər ödənilmədi, bizim qoyduğumuz vaxt qrafikləri əməl olunmadı. Buna görə də biz belə bir məcburiyyət qarşısında qaldıq. Hər iki bankda, Avrobankda əhalinin hər hansı bir əmanəti yoxdur və burada biz heç bir təhlükə görmürük. Əhali üçün heç bir problem yoxdur. Azərkredit bankda deməli əhalinin əmanətləri var, lakin ilkin analiz göstərir ki, bu bankda bu əmanətləri qaytarmaq üçün kifayət qədər vəsait var. Həm də digər tərəfdən də sığorta fondunda deməli bir hissəsi də kompensasiya olunub. Hətta kompensasiyasız belə bankın özünün bu əmanətləri qaytarmaq üçün kifayət qədər vəsaiti var. Qeyd eləmək istəyirəm ki, belə hallarda ən birinci bugünlərisi bizim diqqətimizdə olan məsələ əhalinin əmanətləridir. Əhalinin əmanətləri məsələsidir. Bu çox sosial məsələdir bizim üçün, ciddi sosial məsələdir. Və hər iki bankda bu problem demək olar ki, yoxdur. Bütünlükdə bank sektorunun sağlamlaşdırılması isə risklərin azaldılması sistemdə, sektorun bütünlükdə sağlamlaşdırılması, maliyyə xidmətlərinin keyfiyyətinin artırılması, onun dəyərinin aşağı salınması istiqamətində bizim son dövrədə gördüyümüz ardıcıl tədbirlərin bir hissəsidir. Bunu misal üçün deyə bilərəm ki, adətən bilirsiniz ki, az tanınmış, riskli banklar bazardan vəsait cəlb eləmək üçün bazarda həmişə çox yüksək əmanət faizi qoyurlar ki, bunlara da gətirib kimsə əmanətçi pul qoysun. Düzdür, biz banklara problemləri nəzərə alaraq bir müddət idi. Ardıcıl olaraq məhdudlaşdırıcı tədbirlər görmüşdük və əhalinin də əmanətlərini məhdudlaşdırmışdı və buna görə bu günlərisi bu banklarda belə bir əhəmiyyətli problem yoxdur. Ancaq belə xarakterli banklar ola bilir. Yəni, qeyri-sağlam bank, yəni zəif bank həmişə yuxarı faizlərlə çalışır. Yuxarı əmanət faizi isə nə deməkdir? Bu həm də səhərisi gün, ertəsi gün yuxarı kredit faizidir. Çünki o maya dəyəri, o götürdüyün maliyyə vəsaitinin maya dəyəri daha yuxarı gəldiyinə görə sən də bank bunu daha yuxarı faiz dərəcələr yerləşdirməlidir. Və dediyim məntiqdən irəli gəlir, bu sağlamlaşdırma tədbiridir. Və bunun bank sektoru ilə, sağlam bank sektoru ilə bu bankların kənarlaşdırılmasının müsbət əlaqəsindən başqa bir qorxusu yoxdur. İmamım, üzr istəyirəm. Bu bağlanan bank əmanətlərin qaytarılmasından imtina edə bilməz. Yox, yəni ki, mərkəzi bank bunu nəzarətdə saxlayır. Bir mənalı olaraq deyirik ki, bir mənalı olaraq ki, orada əmanət probleması yoxdur. Açıqsa nədir, görüşümüzün bəlkə belə əsas səbəblərindən biri odur ki, efir vasitəsilə pres relisimiz də olacaq, amma efir vasitəsilə demək istəyirik ki, bu banklarda əmanətlərin qaytarılması yəni heç bir problem yoxdur. Mən bu günləri söz kolleqalarıma bu sualı bir neçə dəfə vermişəm. Artıq bizim müvəqqəti inzibatçı Azərkreditdədir, çalışır. Bu proseslər sadəcə olaraq biraz vaxt alacaqdır ki, bu əmanətlərin məbləği və bir daha əsas sahibləri, ünvanları dəqiqləşdirilsin. Biz çalışacağıq çox qısa bir müddətdə bu əmanətçilərin deməli tələbləri, qanun tələbləri ödənsin. Mərkəzi Bank faiz dərəcələrinin aşağı salınması ilə bağlı qərar qəbul edib. Bu qərarın təsiri ilə bağlı nə demək olar?
Bu sayədə bizim strateji düşüncələrimiz var. Bu günlərisi çox uzağa getmək istəməzdim. Bilirsiniz ki, son dövrlərdə biz sığortalan əmanətin bu faiz dərəcələri ilə sığortalanmanı artırdıq 9%-dən 12%-ə. Bu, hesab edirəm ki, çox bir mühüm qərarıdır. Bu, əhəmiyyətli surətdə deməli, sığortalan əmanətlərin dairəsini genişləndirdim. Əmanətlərlə əlaqədar proseslər təbii ki, bizi də düşündürür. Sadəcə qeyd eləmək istəyirəm ki, iyun ayı ərzində əmanətlərin artıq az da olsa artımına nail olunubdur. Yəni, situasiya bir qədər sabitləşibdir. Situasiya təbii ki, manatın məzənnəsinin məlum korreksiyasına əlaqədar təbii ki, dəyişmişdir. Lakin hesab edirik ki, bu günlərisi artıq əhali situasiyanın sabitləşdiyini görür və biz yaxın vaxtlarda artıq bank sektoruna əmanətlərin gəlişini proqnozlaşdırırıq. Bütünlükdə, əgər bankların kredit portfelinin strukturuna bir daha nəzər asalsaq, görürük ki, burada təxminən 76%-ə qədər bu biznes kreditləridir, 24%-ə qədər isə təxminən istehlak kreditləridir. Bunların da müəyyən hissəsi ipoteka kreditlərini kənara qoysaq, təxminən istehlak kreditləri 20%-dir. Bu, çox səs-küyü yaradan bu 20, hətta bu 20% yox bu istehlak kreditlərinin. Müəyyən bir hissəsi var, hansı ki, bu nəqd formada verilir insanlara. Sadəcə olaraq istehlak krediti bilirsiniz, klassik olaraq dünyada belədir, uzun müddətli məişət avadanlıqlarının və s. alınmasına verilən bir kredit, ona görə istehlak deyirlər. Onun konkret istehlak mənbəyi, məqsədi həmişə məlum olur. Amma dünyada da belə bir şeylər var ki, insanlar gəlib nağd pul götürürlər, müəyyən ehtiyacları var, ödəmə qabiliyyətlərində və s. problemlər yaranır. Xüsusilə də bununla geniş yayılmış forması bildiyiniz kimi kredit kartları üzrə olan kredit, deməli, verilən kredit kartlarına verilən kreditlərdir, belə deyək. Bunlar adətən biz baxırıq dünyanın hər yerində çox yüksəkdir. İnsan sadəcə olaraq zəng edir banka, ona məşğul olan inspektora zəng edir və xahiş edir ki, notdaq ki, istirahətə gedir, ona bir təxminən 5000 manat və yaxud da 5000 Amerika Birləşmiş Ştatları dollarında kredit lazımdır. Sadəcə olaraq bu zənglə qəbul olunan kreditdir. Hər bir insanın təbii ki, ödəmə qabiliyyətindən asılı olaraq 500 manat da ola bilər, 500 dollar da ola bilər. Bütün dünyada bu kreditlər üzrə faiz dərəcələri çox yuxarıdır. Çox yuxarıdır. Biz hesab edirik ki, Azərbaycanda bu yuxarıdır və bunun amma belə yuxarı olması üçün heç bir obyektiv səbəb yoxdur. Bu yaxınlarda bu masa arxasında Azərbaycanın aparıcı bankları oturmuşdular və bizim onlarla çox ciddi söhbətimiz oldu. Bu söhbət təbii ki, çoxdan gedirdi bu diyaloq, ancaq biz komisyon haqlarının 1%-ə salınması haqqında bizim qərarımız, yəni deyərdim ki, bir mənalı qarşılanmamışdı bir sıra banklar tərəfindən. Onlar bu haqları faiz dərəcələrinə əlavə etməyə cəhd göstərmişdilər. Lakin bizim bu qərarımız maliyyə xidmətçilərinin bizim belə bir hüququmuz var, hüquqlarının qorunması istiqamətində bir düzgün olaraq bu qərarı vermişdik. Çünki biz hesab edirik ki, gəlin yenə də məlum misala deyək ki, yəni adətən yenə də beynəlxalq praktikada bu komisyon haqları çox yüksək necə deyirlər, əmək tutumlu layihələrin öyrənilməsinə, maliyyələşdirilməsinə verilən kreditlər üçün aylarla, bəlkə də il ərzində böyük bir biznes layihəsinin öyrənilməsinə banklar olduqca ciddi vaxt və vəsait sərf edirlər. Amma bu istehlak kreditlərində biz bunu görmürük ki, belə bir vaxt bank və yaxud da vəsait xərcləsin buna. Və bunların diqqətinə cəlb olundu ki, siz nəyə görə siz belə yüksək komisyon haqları tutursunuz. Mən deyərdim ki, banklar çox mən gözlədiyimdən də artıq bunu anlaqlı qarşıladılar. Təbii ki, söhbət daha geniş oldu. Bütünlükdə faiz dərəcələri, onların səviyyəsi. Burada məsələni çox obyektiv olaraq iki yerə bölmək lazımdır. Məsələnin həm subyektiv, həm də obyektiv tərəfləri var. Subyektiv tərəfini artıq mən qeyd elədim ki, faiz dərəcələrində müəyyən dərəcədə subyektiv şişirtmələr var. Biz banklara mən çox ciddi göstəriş verdim, çox sərt göstəriş verdim. Baxmayaraq ki, belə deyək, bəlkə də buna bizim hüquqi baxımdan çox da əsasımız yoxdur. Liberal bazardır Azərbaycanda. Pul bazarı da olduqca liberal bir bazardır. Mən bunu bir mənalı demək istəyirəm. Burada milyonlarla adam var, yəni müştəri var.
və 45-ə yaxın bank var və onların da yüzlərlə deməli şöbələri var. Liberallıq nədir? Liberallıq odur ki, yəni bazarda heç kimin bir aparıcı elə bir payı yoxdur ki, bu diktə edir. Amma cənab prezident öz çıxışında dedi, məlum bazarların biri səviyyəsində, dərman məsələsində toxunanda, çox ciddi olaraq məsələyə toxundu ki, liberallıq bugün o demək deyil ki, insanlar sosial məsuliyyətlərin unutsunlar, biznes sosial məsuliyyətini unutsun və sosial məsuliyyətsizlik göstərsin. Bir neçə gün öncə mən də bankları çox ciddi sosial və mənəvi məsuliyyətlərini onların nəzərinə çatdırdım. Əhalinin müəyyən həssas qrupları ilə, təqaüdçülərlə işləyərkən, onlar kritiləşəcək, onların çox ciddi mənəvi məsuliyyət daşıdığını onların diqqətinə çatırdım. Əhalinin müəyyən bir hissəsi bu günlərisi baxmayaraq ki, çox ciddi işlər görürük və ayrı bir mövzudur. Əhalimizin, Azərbaycan əhalisinin maliyyə savadlılığının artırılması istiqamətində. Ola bilər ki, bu günlərisi müəyyən əhali qrupunun maliyyə savadlılığı istənilən qənaətbəxş səviyyədə deyil. Lakin bu o demək deyil ki, kimsə bundan sui-istifadə etməlidir. Onların həm sosial məsuliyyət, həm də onların heç kim buna mənəvi haqqı yoxdur. Dövlət şərait yaratmışdır banklar üçün bu illərdə. Onlar inkişaf edirlər, çiçəklənirlər, ən gözəl binalarda otururlar. Bu, məsələnin subyektiv tərəfidir, bunu demək lazımdır. Amma obyektiv tərəfini də hökmən demək lazımdır. Obyektiv tərəf odur ki, bu günlərisi bu bazar başlıca olaraq defisitli bir bazar. Yəni, tələb bazarıdır. Əhalimizin kreditdə olan tələbat həddindən artıq böyükdür. Bunu qeyd eləmək lazımdır. İnsanlar kredit götürmək istəyirlər. Mən bunu yəqin çox ciddi araşdırmaq lazımdır. Bunun iqtisadi tərəfləri var, təbii ki. Amma sosial, psixoloji tərəfləri nədir ki, mən hərdən iddialə gəlir ki, sadəcə götürmək xatirinə də götürürlər. Məsuliyyətin dərk eləməməkdədir. Bəli, bəli, belə bir məsələdir. Mən görünür ki, bunu çox ciddi olaraq sosiologlar da məşğul olmalıdır bizlə bir yerdə və s. Hökmən ciddi qiymətləndirmək lazımdır, əhali, ailə büdcəsini və s. və s. Yəni, kredit, yəni, hamının, mən açıq demək istəyirəm ki, və müəyyən bir kütləvi informasiya vasitələrində də hesab edirəm ki, bu yanaşma tam obyektiv deyil. Bankların verdikləri kredit başqa bir əhalinin, başqa bir vətəndaşın puludur. Nə baş verir? Gəliz bir dəqiqə deyim, yəqin ki, məsələ haqqında danışmağa dəyər. Hər hansı bir pasiv vətəndaş mənə rast gəlibdir ki, gəlib ki, müəyyən bir problemli bankda ki, öz evini satmış, sadəcə olaraq bu evin puluna dolanmağı qərar vermiş bir adam, tutaq ki, yaşlı bir insan. Gətirib bunu məlum banka qoymuşdu bu pulu və bu bank da götürmüş bunu daha bir aktiv vətəndaşlara. Hansı ki, kredit, biznes qurmaq istəyir, ya da istehlakını genişləndirmək istəyir, ya da ki, uşağını təhsil vermək istəyir və s. Ya ev almaq istəyir, ipotekası, gənc bir vətəndaş. Gəlib bu pulu götürmüş kredit formasında. Yəni, burada deməli, bariyerin bir tərəfində bu 60 yaşlı həyatını yaşamış, artıq təqaüdçü, əməkli olan bir insan öz evini satmış, gətirmiş. Mən bununla rastlaşmışam. O problemin həll elədiyi o adamın. Həll olunan bir problemidir. Gətirib qoymuş, onlarla da adam ya bir başqa bir belə də şərt olaraq bir aktiv bir adam bu pulları götürmüş. Sabahsızcın bu kredit qayıtmır, biz onda deyirik ki, yox, bu kreditlər bağışlanmalıdır. Kimin hesabına? Çox vaxt ortada bank düşünülür. Bank vasitəçidir. Bankın o qədər vəsaiti olmur. Çox vaxt. Bankın kapitalı bütövlükdə onun aktivlərinin 10%-ni təşkil edir. 90%-i vətəndaşların puludur çox vaxt. Hər hansı kiməsə məşğul. Ona görə də deyirlər ki, maliyyə vasitəçiliyi, aracılığı. Yəni, həm də mənəvi baxımdan düşünmək lazımdır ki, biz deyəndə ki, kreditlər silinməlidir, bağışlanmalıdır. Kimin pulları? Pasiv vətəndaşın mı? Hansı ki, sadəcə olaraq o əmanətlər hesabına yaşamaq istəyir. Yəni, düşünərsiniz, bu, bəlkə də bu pasajı nə dərəcədə geniş verəcəksiniz, amma bu fikir məndə çoxdandan var ki, bunu hökmən dərk eləmək lazımdır ki, bütünlükdə bank vasitəçidir. Çox əhmətli qiymətdə 9%-dən yuxarı bazardan bu günlərsi vəsait götürürlər və onu yerləşdirmək təbii ki,
baha başa gəlir. Bir sıra risklər var. Banklar bir sıra risklərlə qarşılaşırlar kreditləşəndə. Bu risklər kredit faizlərini artırır. Vaxtı danışmaq istəmirəm geniş. Bu bir sıra həm qanunvericilikdə, həm onun qanunvericini icra mexanizmlərində, xüsusilə də girovlarla çox ciddi problemlər var. Girovların realizasiyası, onun müddəti ilə əlaqədar ciddi problemlər var. Biz bunu dəfələrlə demişik, biz bunların həllinə nail olmalıyıq. Banklarla razılaşdığımız əsas məsələlərdən biri bu Mərkəzi Bankın üzərinə düşən onlara ucuz pulların verilməsi, tapılması. Bu günlərdə mətbuatda da oxuyuram mən bu vaxtda. Hesab edirəm ki, bunun da artıq vaxtı gəlib çatıbdır. Və biz monetar genişlənməyə gedirik. Biz bir sıra mühüm infrastruktur obyektlərinin maliyyələşdirilməsinə Maliyyə Naziri ilə birlikdə vəsait verəcəyik. Artıq bu proqram hazırdır, hazırlanıb, hökumətdən razılaşır. Və hesab edirik ki, əlavə olaraq kiçik orta biznesin maliyyələşdirilməsinə ipoteka ilə yanaşı, paralel olaraq həm də, bu da çox mühüm, ucuz maliyyə vəsaitlərin verilməsi üçün müəyyən alətlərin, fondların yaradılması, bir sıra inkişaf etməkdə olan ölkələrin təcrübəsini biz görürük. Biz buna başlayacağıq. Yəni, biz əmanətlərə, əhalinin əmanətlərinə, 7 milyardlıq banklarda olan əmanətlərinə ucuz alternativa yaratmalıyıq. Ucuz alternativa yaratmalıyıq. Yəni, birinci, onları şərti olaraq ucuzlaşdırmaq, yəni bahalı resurslarla ucuz resurslar bir yerdə daha orta qiyməti daha ucuz ola bilər. Və digər tərəfdən, mənimlə gəlir ki, əhalidə bu renta meyilliliyini də biraz azaltmalıyıq ki, yəni ancaq yüksək faizlər verib, yüksək gəlir qazanmaq və s. Yox, bizə kifayət qədər aşağı inflyasiya var ölkədə, hesab edirik ki, belə də hesab edirik ki, bugünkü əmanətlər faiz səviyyəsi məncə bir qədər də yüksəkdir. Və bundan irəli gəlir ki, pula böyük ehtiyac var. Banklar bunu götürməyə məcburdular. Biz bunun bu problemi, bu defisiti biz həll edə bilsək və bunu həll etməyə borçluyuq. Və bu istiqamətdə də yəqin ki, hökumətlə, Maliyyə Naziri ilə birlikdə işləyəcəyik ki, necə deyərlər, bu faiz dərəcələrini bir qədər də aşağı salaq. Bu tədbirlər ilin sonuna qədər ardıcıl davam etdiriləcəkdir və bizim son məqsədimiz hər hansı bir diktə etmədən bank sektoruna, yəni mən bank sektoruna necə deyirlər o münasibətdə dediyim ki, bu olduqca çox liberal bir bazardır. Yəni çox diktə edəndə belə bir problem var. Biz məlum ölkələrin təcrübəsində bu shadow banking deyirlər, kölgə bankacılığı, sələmçilik yaranır. Dünyanın ikinci ən böyük iqtisadiyyatında həddindən artıq böyük bir neçə trilyonluq kölgə bankacılığı yaranıb. Kölgə bankacılığı deyəndə ilk ağlımıza gələn onun tarixi deməli nümunəsi çağdaş keçmişimizdən Vahid Bankdır. Yəni dövlətin nəzarəti altında olmayan, tənzimlənməyən gizli bir bankacılıq, haradakı nə əmanətçilərin hüquqları qorunur, nə kreditorlar heç bir hüquqi məsuliyyət daşımırlar. Və bir sıra ölkələrdə biz müşahidələrimizə görə sərt tənzimləmə gətirib buna çıxarır. O biz hesab edirik ki, bank sektoru ilə əməkdaşlıq formasında, sağlam əməkdaşlıq, onların bir tərəfdən onların suallarını qarşılamaq, onların problemlərini həll etmək yolu var. İkinci tərəfdən isə hədsiz dinicilərlər bu az gözlüyə və yaxud da sosial məsuliyyətin pozulmasına yol verməmək yolu var. Yəni, dövlətlə özəl sektorun, bank sektorun konstruktiv əməkdaşlığı və biz bu yolla hesab edirəm ki, faiz dərəcələrinin aşağı salınması üçün ehtiyatlar var və biz buna ilin sonuna kimi nail olmağa çalışacaq. Yəni, fərmanda var idi ki, prezidentə hər 6 aydan bir məruzə olunmalıdır. İndi iyulda məruzə olundu ki, 0.5% uçot dərəcələr aşağı salınıbdır. Deməli, dekabrda yeni təkliflər paketi olacaq. Biz görürük, trendləri biz görürük ki, bütövlükdə faiz dərəcələri, orta faiz dərəcələri aşağı düşməkdədir. Yəni, bizim bu danışdıqlar orta faiz dərəcələri düşür aşağı.
Bu birinci yarım illikdə də düşübdür. Bankların son hesabatlarını gözləyirik. Adətən o növbəti ayın 15-nə kimi olur və bu hesabata əsasən biz yazılı məlumatımızı verəcəyik. Biz amma monitorinqimiz göstərir ki, düşmə var. Bu söhbət ancaq dediyim kimi, istehlak kreditlərin o isti hissəsi var, belə deyərdim. Qaynar hissəsi var, orada yüksək faiz dərəcələri var. Və bu istiqamətdə də işlərimizi banklarla davam etdirəcəyik və bir daha qeyd eləmək istəyirəm ki, bank sektoru, yəni bu məsələləri çox belə təmkinlə və anlaqlı qarşıladı və qarşılayır. Biz hesab edirəm ki, bu məsələnin öhdəsindən gələcəyik. Biz hesab edirik ki, bank sektorunun sabit, o yadrosu var, hansı ki bu günlərsi. Onların imkanları var buna qoşulmağa. Biz bunu mərhələ-mərhələyəcəyik və o resurslara qoşulmaq şərti bütünlükdə bankın tam regulyativ tərəflərə, prudensial tərəflərə cavab verməsi olacaq və onun bizim daxili reyting sistemimiz var, o reyting sistemasında yer almaq olacaqdır. O cümlədən də görünür ki, ipotekanın belə genişləndirdiyi bir şəraitdə də bu günlərsi orada da ipoteka üzv olan bankların sayı çoxdur. Görünür, eyni prinsipi də bu da çox ucuz vəsaitlər olacaqdır, qeyd olunduğu kimi. Və burada da biz eyni tələbi irəli sürəcəyik. Bütünlükdə beynəlxalq praktika belədir ki, mərkəzi banka götürülən hər bir vəsait üçün hökmən girov mexanizması olmalıdır. Və ikinci spesifika bundan ibarət ki, mərkəzi banklar hər girovu götürmürlər. Adətən bu, yaxşı dövlət qiymətli kağızları və yaxud da ki, buna bərabər tutan ipoteka qiymətli kağızları və s. İnkişaf etmiş ölkələrdə böyük bankların portfeli çox zəngin olur. Onların yaxşı investisiya portfelləri olur. Çox təəssüf ki, bu günlərisi bizim bankların belə bir imkanları yoxdur və onların o şikayətin əsas səbəbi odur ki, çox vaxtı bu krediti götürmək məbləğində heç nə təklif edə bilmirlər. Əgər o banklar da, yenə, onlara bizim prudensial suallarımız varsa, iki qat biz bunu edə bilmərik. Amma bu günlərisi biz bilirik ki, bank sektorunda kifayət qədər sağlam qüvvə var. Və onlar bunun öhdəsindən gələ bilərlər, biz bu tələbləri onlara irəli sürə bilərik və biz onlarla başlayacaq bu işi. Və bu həm desə bilirəm ki, bank sektorunun o bir hissəsi üçün də yaxşı stimuldur ki, bütünlükdə yaxşı kapitallaşsınlar, yaxşı risk etmə menecmenti yaratsınlar, korporativ idarə etmə mədəniyyəti, sosial məsuliyyət, yəni hətta sosial məsuliyyət və mənəvi məsuliyyət baxımından da biz onlardan razı olmalıyıq ki, bunlar sağlam bankacılıqla məşğuldurlar. Həm öz tək öz mənafelərini yox, həm də əhalinin mənafelərini, iqtisadiyyatın inkişafının mənafelərini güdürlər. Təbii ki, o banklarda biz mərhələrlə qoşacağıq. Müəyyən dərəcədə bu işdə risk var, amma hesab edirəm ki, iqtisadi inkişaf xatirinə, ölkənin iqtisadiyyatının şaxələnməsi xatirinə biz bu günlər hətta risk eləməliyik. Elman, kredit faizlərini aşağı salan banklar, yəni ki, sizin təklifləri qəbul edən banklar, qəbul eləməyən banklardan daha çox rəqabət qabiliyyətli ola bilərlər. Təbii ki, mən artıq qeyd elədim ki, sosial məsuliyyət hissi daha yüksək olan banklara biz təbii ki, bu işdə üstünlük verməliyik. Bu ədalətli olardı. Artıq manatın məzənnəsi sabitləşmiş sayıla bilər. Bəs gələcək haqqında nə demək və necə proqnozlaşdırmaq olar gələcəyi? Bu maraqlı sualdır. Mən hesab edirəm ki, yəqin ki, Azərbaycan əhalisinin əksəriyyətini, yəni ən azı iqtisadi fəal hissəsini bu sualı maraqlandırır. Burada nə çox deyərdim ki, nə bədbin, nə də nikbin olmaq olmaz. Çox biz mürəkkəb və dinamik bir dünyada yaşayırıq. Yəni, yenə də qayıtmaq istəyirəm. Açıq demək lazımdır ki, bu məzənnə Azərbaycan daxilindən daha çox Azərbaycan xaricində müəyyən olunur. Və atılan addım məhz bu xarici dünyada mühitdə baş verən, gedən proseslərə cavab idi. Neftin qiymətinin əhəmiyyətli aşağı düşməsi və Azərbaycanın xarici ticarət, ödəmə balansında gözlənilən dəyişikliklər, yəni alacaq gəlirlərimizdə dəyişikliklər təbii ki, məcbur etdi ki, biz belə bir addım ataq. Bizim ticarət partnerlarımızda çox ciddi devalvasiya prosesləri getmişdi. Bizim həm daxili bazarda bizim mallar üçün, rəqabət qabiliyyəti üçün, həm xarici bazarda bizim qeyri-neft ixracı üçün çox ciddi problemlər yaradırdı. Və məsələn, mikroiqtisadi baxımdan
yəni rəqabətlilik baxımından, həm də bütövlükdə dayanıqlıq baxımından Azərbaycan iqtisadiyyatının uzun müddətli, orta müddətli dayanıqlıq baxımından bu addım qaçılmaz idi. Yəni, genib, çönüb arxaya baxsaq, hesab edirəm ki, kifayət qədər artıq vaxt keçib və bugünkü situasiya onu göstərir ki, bu addım nə qədər ağır olsa da, çətin olsa da, qeyri-populyar görsənsə də, bu günləri sizə məhz dediyim nöqtəyə nəzərdən, gələcək iqtisadi artımın, gələcək iqtisadi modelin əsaslarının qoyulması baxımından nə dərəcədə zəruri, nə dərəcədə vaxtında atılan bir addımıdır. Məlum məsələdir ki, bizim yeni iqtisadiyyatımız, cənab prezidentin dəfələrlə qeyd elədiyi kimi, şaxələnmiş bir iqtisadiyyat, ixrac yönümlü bir iqtisadiyyat, rəqabət qabiliyyətli bir iqtisadiyyat olmalıdır. Yolun şəraitdə əgər biz çox ciddi olaraq Mərkəzi Bankda bu inkişaf möcüzələrini izləyirik. Bu inkişaf möcüzələrinin ən vacib elementlərindən biri bir neçəsini qeyd eləmək istəyirəm. Bu aşağı məzənnədir. Yəni daim rəqabət qabiliyyətini, milli iqtisadiyyatın rəqabətdə gizlin olaraq da olsa, məlum Çin iqtisadiyyatına işarə vursam ki, neçə müddət idim proses hələ indiyə qədər də davam edir, yəni yuanın aşağı dəyəri. Bu aşağı məzənnədir, aşağı vergi yüküdür və aşağı faiz dərəcələrdir. Üçlükdə bu mikro iqtisadiyyat baxımından bütünlükdə milli iqtisadiyyat üçün hər üçün ciddi üstünlüklər yaradır. Aşağı məzənnə onu rəqabətlidir, daxili bazarda, xarici bazarda satışları, həcmləri böyütməyə imkan verir. Aşağı faiz dərəcələri birbaşa onun maya dəyərini məhsulun aşağı salır. Aşağı vergi dərəcəsi isə, optimal vergi dərəcəsi isə məsələnin öz sərəncamında biznesin, vəsaitlərin artırmaq yolu ilə onun investisiya imkanlarını genişləndirir. Buna görə də mən strateji baxımından yenə deyirəm, məzənnə korreksiyası həm də yeni iqtisadiyyatın, yeni iqtisadi modelin əsas o hansı ki, biz onu transformasiya gedir və gedəcək bu proses. Bunun əsas amillərindən, üç əsas, necə deyərlər, o üç öküz deyirlər də, üç öküzdən biridir və o inkişaf etmək, o möcüzələr var, o möcüzələrin hamısında bu iki elementin üçü də var. Hər üçü də var, makroiqtisadi idarə etmə baxımından. Digər amillər də var, onlara toxunmaq istəmir. Amma iqtisadi idarə etmə baxımından bu ki, amil olduqca vacib. Biz faiz dərəcələrindən danışdıq, deməli, strateji olaraq biz faiz dərəcələrini aşağı salmalıyıq. Bir rəqəmli biznes üçün, həmişə dediyim kimi, biznes üçün bir rəqəmli aşağı faiz dərəcələri. Bütövlükdə normal, stabilliyi təmin edə bilən kurs, rəqabət qabiliyyətli kurs saxlamalıyıq və bütövlükdə vergi yükünü optimallaşdırmalıyıq, vergi dərəcələri səviyyəsini sadələşdirməli və optimallaşdırmalıyıq. Bu üç makroiqtisadiyyatın üç əsas dirəyi üzərində hökmən rəqabət qabiliyyətli və şaxələnmiş ixrac yönümlü iqtisadiyyat formalaşır. O ki, qaldı sizin sualınıza daha konkret cavabda biz çox ciddi olaraq beynəlxalq situasiyanı izləyirik. Bugünkü situasiya daxilində mən müxtəlif proqnozlar oxuyurduq. Oyunlardan sonra kurs dəyişikliyi olacaq, ilin sonu nə olacaq. Heç bir beynəlxalq tədbirə, heç bir necə deyirlər, təqvim hadisəsinə bu məsələ uzlaşmır. Çox gözəl ki, biz çox dünya iqtisadiyyatının bir hissəsiyik. Biz dünya iqtisadiyyatında qlobal artımın, qlobal dəyər zəncirinin, bizim müstəqilliyimizin, dövlət müstəqilliyimizin ən bizə verdiyi üstünlüklərindən biri, biz dünyanın bir parçasıyıq. Biz proseslərin içərisindəyik. Biz öz neft ehtiyatlarımızı, resurslarımızı özümüz satırıq və bunun hesabına bugün iqtisadiyyatımızın bu səviyyəsinə, sosial iqtisadi inkişafımızın, infrastrukturamızın bu səviyyəsinə gəlib çatmışıq. Biz dünya ilə sərbəst ticarət edirik, amma dünya da bizimlə sərbəst ticarət edir. Dünya iqtisadiyyatı tələf və təklif faktor üzərlərində qurulur. Biz ticarət tərəfdaşlarımızla rəqabət ticarət edirik bir yandan, bir yandan rəqabət aparırıq. Bu rəqabətin də öz tərəfləri var. Bu rəqabətlərin tərəflərindən biri də odur ki, milli valyutanın dəyəridir. Əgər kimsə bunu aşağı salacaqsa yenə, kimdəsə proseslər gedəcəksə, əgər neftin qiymətində çox ciddi dəyişikliklər ola bilərsə, 40 dollar səviyyəsində Azərbaycan deməli, balansı deməli, defisitli deyil. Yəni bizim üçün qorxulu deyil.
40 dollar səviyyəsi. Bugünkü səviyyə 59 dollardır. Gördüyünüz kimi o risk zonasından biz əhəmiyyətli dərəcədə uzağıq. Azərbaycanın ödəmə balansı bugünkü ortalama 6 ay neft qiymətlərinə görə profitli olacaq ilin sonuna, əgər bu qiymətlər qalsa. Yəni bu sayrıdan biz belə də bu günlərisi proqnoz da vermək düzgün deyil. Neftin qiymətləri haqqında bugün proqnoz vermək düzgün deyil, çünki bir sıra ziddiyyətli faktorlar var. Digər tərəfdən isə ticarət tərəfdaşlarımızın özü necə aparacağı biləcəyi də məlum deyil. Onlar çox saylıdırlar, hər bir iqtisadiyyatın öz inkişaf problemləri, qanun uyğunluqları var. Biz sadəcə olaraq onları çox ciddi izləyirik. Sadəcə olaraq müşahidə olunan trend ondan ibarətdir ki, proses valyuta bazarı əhəmiyyət dərəcədə sakitləşibdir. Biz məhz bu kursun dəyişikliyi altında və yaxud dediyim o strateji məqsəd çərçivəsində ölkə idxalın strukturasında və həcmində ciddi dəyişmələr gözləyirik və hiss edirik. Özümüzün, biz qeyri neft ixracının artmağını görürük. Biz daxili bazarda hesab edirik ki, daxili bazarı daha da necə deyirlər belə daha intensiv şəraitdə deməli öz daxili məhsullarımızla örtmək imkanına və buna rəqabət qabiliyyətini görürük. Belə olan şəkildə xarici ticarət balansının daha da ilin sonuna balanslaşmasını mən gözləyirəm. Əgər bu bütövlükdə neftin 50 dollar orta çərçivəsində qiymətinin dedə mən ortalam götürürəm. Sabitləşməsi. O cümlədə ticarət partnyorlarımız da ümid edirik ki, heç bir ciddi hadisə baş verməyəcək onların iqtisadiyyatında, milli iqtisadiyyatında. Belə şəraitdə mən kurs üçün heç bir problem görmürəm. İlin sonuna və orta müddətli dövrdə əgər bu bazis şərtlər qalırsa. Və qalan heç bir şey, heç bir başqa proqnoz məncə sadəcə spekulyasiyadan başqa bir şey deyil. Mən çox açıq və obyektiv olaraq Mərkəzi Bankın mövqeyini bildirdim və əhalinin bugün heç nədən narahat olmağa üçün heç bir əsası yoxdur. Heç bir əsası yoxdur. Sabit kurs bizim iqtisadi quruculuq, iqtisadi strategiyamız üçün bugünkü çox əlverişli bir kurs qeyd eləmək istəyirəm. Bu günlərsə bizim çox əhəmiyyətli ticarət üstünlüyümüz yarandı kurs korreksiyasından və korreksiyadan sonraki dövrdə biz bunu itirməmişik. Çox əhəmiyyətli bu günlərsə rəqabət, kurs və rəqabətləri üstünlüyümüz yaranıbdır xarici tərəfdaşlarımız qarşısında və bu qorunur. Və bunun üçün də hesab edirəm ki, bu da çox yaxşıdır, çox əhəmiyyətlidir. Çox sağ olun, təşəkkür edirik müsahibəyə görə.